Salam, hər vaxtınız xeyirli olsun. Bugün ümumi lider Heydər Əliyevin anım günüdür. Heydər Əliyev elə bir şəxsiyyətdir ki, məncə onun haqqında danışanda çox da hansısa suallara yönəlməyə ehtiyac yoxdur. Heydər Əliyevin Azərbaycan tarixində bizim hər birimizin həyatında bir imzası, bir böyük bir xidməti var. Qonağımız Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradovadır. Bahar xanım, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Sizin həm də Yeni Azərbaycan Partiyasında kifayət qədər uzun illər siyasi postlarda çalışan bir xanım olaraq da və sizin Heydər Əliyevlə ünsiyyətiniz və siyasi proseslərdə iştirakınızı nəzərə alaraq da istərdik ki, bugün danışaq bu barədə. Və Heydər Əliyevin Azərbaycanın ən çətin dönəmində, Azərbaycan xalqının tələbi ilə geri gələndən sonra məhz dağılan sərhədlərini qurdu, məhv olan ölkəni məhvdən xilas elədi. Və istərdim sizin də fikrinizi alın. Çünki siz də ünsiyyətdə olmuşsunuz və həm də bir siyasətçi kimi, bir lider kimi onun yetirməsi sayılırsınız demək olar ki. Buyurun. Mən o xoşbəxt insanlardanam ki, həqiqətən də Azərbaycanın o çətin, eyni zamanda çox vacib bir dönəmində, hansı ki, Azərbaycan üçün, Azərbaycan xalqı üçün bu müstəqilliyin, əvvəlki müstəqilliyin taleyini yaşayıb yaşamaması sualına ki, cavab axtarılırdı. Həmin dönəmdə Heydər Əliyevin məhz Azərbaycanda hakimiyyət sükanının arxasına gəlməsi üçün başladılan işin içərisində başlanğıcında olanlardan biri olmuşam və qısa bir müddətdən sonra onun rəhbərliyi ilə yaranmış Yeni Azərbaycan Partiyası Heydər Əliyevin Azərbaycanda hakimiyyətə gəlməsi ilə iqtidara gəlməsi səbəbindən biz də daha geniş bir siyasi proseslərə qatılmışıq. Öz-özlüyündə əlbəttə ki, o zaman ziyalılar Azərbaycandakı mövcud durumu dəyərləndirərək məhz bu həmin durumdan çıxmağın yeganə yolunu yalnız Heydər Əliyevə müraciət etməkdə və onun Azərbaycanda hakimiyyətə qayıtmasına nail olmaqda görürdülər və doğru da düşünürdülər. Sanki öz-özlüyündə bir ziyalıların rəhbərliyi etdiyi bir hərəkat başlayırdı ki, həm də Yeni Azərbaycan Partiyasının qurulması təşəbbüsü ilə ki, yeni Azərbaycan quruculuğuna, həqiqətən də yeni Azərbaycan qurmaq ideyaları ilə silahlanmış insanlar rəhbərliyi ilə, onların öndərliyi ilə bu proseslər geçsin, hansı ki, bu insanların da ümumi rəhbərliyində məhz Azərbaycanı zamanında qurmuş, inkişaf etdirmiş, yerləşdiyi coğrafi məkanda, üzvü olduğu Sovet İttifaqı ölkəsi, yəni bu imperiya dövləti idi yenə də bu ittifaq dövlətində digər respublikalarda müqayisədə daha irəliyə, ön cəbhələrə çıxarmış bir insan yalnız o rəhbərlik edə bilərdi bu partiyaya və bu da təsadüfü deyildi. İnsanların düşüncəsində belə bir böyük, iri miqyaslı, tali yüklü dövlət və xalq maraqları baxımından əhəmiyyət daşıyan bir prosesə yalnız Heydər Əliyev rəhbərlik edə bilərdi. Ona görə ki, onlar onun keçmiş fəaliyyətini bilirdilər. Onun imkanlarını həm siyasi, həm şəxsiyyət olaraq onun hər tərəfli keyfiyyətlərə malik olmasını, xalqı gözəl tanımasını və xalqın üstün mənəvi keyfiyyətlərini, onun bütün tarixi keçmişini, bugününü və gələcəyə yönələk arzularını bilən bir şəxsiyyətin məhz bu prosesə rəhbərlik etməsini düşünürdülər. Və öz-özlüyündə bu kənardan bir siyasi partiyanın Azərbaycanda hakimiyyətə iddia ortaya qoyması kimi də qəbul olunurdu. Ona görə də o zamanki rejim və siyasi partiyalar mövcud siyasi partiyalar tərəfindən qısqançılıqla qarşılanırdı və bu prosesi biz dəfələrlə danışmışıq. Ona görə də bu partiyanın yaranması Bakıda mümkün olmadı, yalnız Naxçıvanda mümkün oldu. Qısa bir müddət keçəndən sonra tarix belə halları az görüb. Amma Azərbaycan timsalında buna artıq neçə ildir ki şahidliyi edir. Yarandığı vaxtdan 6 ay keçəndən sonra bir siyasi partiya hakimiyyətə gəlir. Özü də o ölkədəki xalq düzgün seçimini etməli idi. Ki bu seçimdə yanılmamalı idi. Və müxtəlif təkliflər var idi. Hazırda o zaman özünü müstəqil Azərbaycan dövlətinin quruculuğuna haqq etmiş bir siyasi qüvvə kimi göstərən Müsavat Xalq Cəbhəsi birliyi var idi. Və bütün bunlara rəğmən, hansı ki onlar da bir sıra siyasətçi kriteriyalarına uyğun gəlməyən keyfiyyətləri ilə yanaşı, daha çox qabarıq olan populizmdən istifadə edərək bunu türk qardaşlarımız söyləmiş, kullanmaq istəyirdilər. Amma qısa bir zaman
onların da buna qadir olmadıqlarını ortaya koymuştu. Odur ki, Heydər Əliyevin hakimiyyətə gəlməsini istəyənlərlə onu əlində qoruyub saxlamaq istəyənlərin özünün də qarışıq rəyi üst-üstə düşdü. Çünki vəziyyət elə gətirdi ki, onların özünün də xilası üçün Heydər Əliyev hakimiyyətə gəlməli idi. Və Heydər Əliyev gəldi, siz söylədiyiniz kimi Azərbaycanın sərhədlərinə, getdikcə düşmən tərəfindən yəni, bu sərhədlərin daha da içəriyə doğru yerini dəyişməsini, təmas xəttinə çevrilməsini, ərazilərin işğalının qarşısını aldı. Qarabağda müharibənin. Bəli, Qarabağda müharibənin, separatçı meyillərin, Azərbaycanda öz marağını güdən və bunun üçün bəli, müxtəlif layihələr icra edən xarici dairələrin, Azərbaycanın enerji sərvətlərini əlinə keçirmək istəyən beynəlxalq güclərin və Qafqaz kimi, indi Cənubi Qafqaz adlanır bura, Cənubi Qafqaz kimi bir regionda, geostrateji məkanda, geosiyasi məkanda hər kəs burada öz yerini müəyyən etmək istədiyi, öz təsir gücünü artırmaq istədiyi bir məqamda onların qarşısına yalnız bir güc çıxdı, Heydər Əliyev. Və bütövlükdə xalqın özünü müqavimət hissi, müstəqil dövlət qurmaq arzuları və onun üçün göstərdiyi çalışmalar hamısı birlikdə Heydər Əliyevin gücündə birləşmişdi. Və Heydər Əliyev onu 1-5, 1-10 artırırdı. Ona görə də onun hakimiyyətə gəlməsi məhz Azərbaycanın qurtuluş tarixinin başlanğıcı sayılır. Bütün emmələrdən, bütün tənəzzüldən, bütün itkilərdən, bütün qarma-qarışıq və ziddiyyətli proseslərdən Azərbaycanın qurtulmasının başlanğıcı adlanır. Və o gündən başlayan qurtuluş hərəkatı qısa bir müddətdə əlbəttə ki, Azərbaycanı qarşısına qoyduğu yeni Azərbaycan quruculuğuna yönətmək istiqamətində bir sıra ciddi addımların atılması ilə yadda qaldı və ən əsası ölkə daxilindəki ziddiyyətlər aradan qaldırıldı, tənəzzül dayandırıldı, insanlar arasında siyasi maraqlar, qrup maraqları uğrunda gedən mübarizələrin vətəndaş müharibəsinə çevrilməsinin qarşısı alındı. Bəli. O cümlədən ərazilərin işğalının qarşısı dayandırıldı. Qısa bir müddətdə, 1-2 ilin ərzində bu addımlar atıldı və xüsusilə dövlət çevrilişlərinə olan cəhdlər, biz bütün bunları sonradan biləcəkdik ki, bu dövlət çevrilişlərinin arxasında kimlər dayanırdı, onların məqsədləri nə idi. Amma həmin anda biz bunu Azərbaycandakı daxili siyasi mübarizənin bir elementi kimi bəlkə də bir çoxları qəbul edirdi, amma indi artıq biz bilirik ki, o haralardan qaynaqlanırdı və əgər o zaman onların qarşısı alınmasaydı, biz bugünkü Azərbaycandan danışa bilməzdik, ən azı. Ona görə də Heydər Əliyev bugünkü müstəqil Azərbaycan dövlətinin qurucusudur, onun banisidir, onu ideyalardan reallığa çevirən bir böyük şəxsiyyətdir. Və mən yenə də deyirəm, çox xoşbəxtəm ki, onun rəhbərliyi ilə başlanan bu yeni Azərbaycan quruculuğunda mən də azıcıq da olsa iştirakim var və bu proseslərdə mən də olmuşam və hansı çətin durumlardan, hansı müdrik qərarlarla o çıxmağın yolunu necə tapdığının şahidi olmuşam və bir sıra müzakirələrdə, bir sıra məsələlər ətrafında fikir mübadiləsində olmuşam və onun fikirlərini dinləmişəm və hər dəfəsində də heyran qalmışam bu şəxsiyyətə, o şəxsiyyətin gücünə və onun Azərbaycana, Azərbaycan vətəndaşlarına, onun etnik, dini, siyasi, ictimai tərkibinə, mənsubiyyətindən asılı olmayaraq hər birinə bir Azərbaycanlı kimi yanaşmasına və hər birini müstəqil Azərbaycan dövləti quruculuğuna yönətmək istiqamətində mümkün olan hər şeyi etməyə qadir və buna istəyi, arzusu olan bir şəxsiyyət kimi görmüşəm və görmüşəm ki, onun üçün siyasi qrupların elədiyi yanlışlıqlardan daha çox onların edə biləcəkləri yaxşı işləri görmək hissi daha üstündür. Siz atəşkəsə yanaşdınız, bir o dönəmə qayıtdıq bir anlıq və məhz o zaman atəşkəsin əldə edilməsi Azərbaycanın qüdrətli bir ordu qurması üçün vacib idi. Heydər Əliyev onu bugün üçün hazırlamışdı. Bəli. Həm Azərbaycanı iqtisadi cəhətdən gücləndirirdi. Çünki iqtisadiyyatı güclü olmayan dövlətin, güclü ordusu olmayan dövlətin də yəni söz sahibi olmaq təhlükəsi var idi. Heydər Əliyev bunların hamısını uzaq görən siyasətdən həll elədi. Və biz bugün Xankəndiyə baxırıq, artıq Şuşaya baxırıq, torpaqlarımızı işğaldan azad eləmişik və bugün gedən proseslərdən də xəbəriniz var. Bütün bunun kökündə Heydər Əliyevin o zamanında doğru atdığı siyasət idi. O, onun Qarabağ arzusuydu. Və mən bir dəfə demişdim, bir jurnalist olaraq da bir məqam var idi. Heydər Əliyevin ən son müraciəti idi, yeni müraciəti idi ki, orada Heydər Əliyev vaxtı soruşdu. Dedim, mən nə qədər danışdım? Yəni, bu yayımlanır axı yeni ilə bağlı.
Vaxtı dedilər ona, o zaman Nizami müəllim Səfər Məsasının rəhbəri idi. Dedi ki, mən deyir, Qarabağın işğalından danışıram, azad edildi, qaçqınlarımızın problemlərindən danışıram. Amma gün gələcək ki, mən istəyirəm artıq qələbədən danışım və cəmaatımızın vaxtını problemdən almayayım. Onun arzusu gerçəkləşdi. Mən əminəm ki, onun ruhu şaddır və mən istəyirəm ki, Heydər Əliyevin Qarabağ arzusu ilə bağlı danışdığımız bu məqamda biz bir video çarxa baxaq, indi rejissorlarımızla təqdim eləyəcəklər redaktorumuzla. Gün olacaq ki, Noruz bayramını bir dəfə Şuşada keçirdəcəyik. O birsin Laçında, o birsin Kəlbəcərdə, o birsin Ağdamda, o birsin Füzulidə, o birsin Cəbrayildə, Lənkilanda, Qubadlıda. Üstündən zaman keçib ama kifayət qədər. Amma bütün hallarda siz gördünüz necə inamla deyir. Bəli, bəli. Bu özü qədər inanırdı. Yəni o inamla deyirdi. Bəlkə bilirsiniz, insanlar müəyyən məqamlarda siyasəti bilmir, baş verənləri görə bilməz. Amma o hissi necə sevgi ilə deyirdi. Bəli, onu o elə bir zaman idi ki, özü də o zaman deyirdi ki, həqiqətən də Azərbaycan çox çətin durumdaydı. Və həmin o kimə ki xitab edir, o insanlar həyatının ən ağır günlərini yaşayırdılar. Bəli, çox ağır vəziyyətdə. Çox ağır, bəli. Həddən artıq. Bilirsiniz, ağır yaşayırdılar demək onu təsəvvür etməyə imkan vermir. Doğru. Məsələn, mən o təbəqənin nümayəndəsiyəm. Bəli. Mənim atam, anam, qohumlar, yəni Füzulidə, Qarabağda işğal altında olan ərazilərdən çıxan hər kəs kimi o çətinliyin, o problemin içərisində idilər. Və mən uzun illər Füzuli bölgəsini təmsil etmişəm Milli Məclisdə 4 çağırış. Və bütün bu müddət ərzində insanlarımızın yalnız bir istəyi vardı. Nədən danışırdıqsa danışsın, sonda mütləq sualları bu olurdu ki, biz doğrudan mı Qarabağa qayıdacağıq? Və bu sualda bir inam hiss olunurdusa, daha çox təəssüf hiss olunurdu. Eyni zamanda həm də inamsızlıq hiss olunurdu. İnsanlar sanki getdikcə ümidlərini itirməyə başlayırdı. Nəsillər dəyişdi. Nəsillər dəyişirdi və belə bir siyasətlər də qurulurdu. Siyasətlər də buna yönəlmişdi ki, nəsillər dəyişəcək bir-birini. Yeni nəsil, Qarabağı görməyən nəsil onu unudacaq, heç ora qayıtmayacaq. Hətta bizim öz içərimizdən siyasi oponentlərimiz belə Azərbaycan hakimiyyətini Qarabağı alamamaqda, almaq istəməməkdə hətta, ala bilməməkdə suçlayanda söylədikləri olurdu ki, siz də ermənilər kimi, bəzi Azərbaycan istəməyən dairələr kimi, yəqin ki, o günə ümid edirsiniz ki, bir gün insanlar unudacaq və ora qayıtmayacaq. Əlini üzəcək yəni. Əlini üzəcək, bəli. Amma əlini üzən siyasətçilər də vardı. Hətta hava haqqında proqnozları söyləyəndə mən xatirimdədir. Bəziləri ağzı göçəklər tapılırdı, söyləyirdi ki, bəyəm Şuşa var ki, Şuşa haqqında hava, Şuşanın havası haqqında məlumat veririk. Yəni buna qədər ümidini itirmiş insanlar var idi. Amma siz onun səsinin gücünü deyirsiniz. O xitabın gücü, İnan o səsin var, gücü. O zaman Azərbaycanın gücü onda, onun səsində, onun müraciətində, onun üz ifadələrində, onun o jestlərində idi. Və o qədər inandığını, həqiqətən daxili inamını nümayiş etdirdikdə insanlarda həqiqətən buna inam yaranırdı. Və deyirlər, Heydər Əliyev söyləyirsə, mütləq bu olacaqdır. Özü də o insanları inandırmaq üçün. Bəli, bəli. O, hər adamın güclü siyasətçinin gücü deyil. Hər kəs də ona deyilənir. O sözü deyənlərin qəbul eləməzdi, yalnız Heydər Əliyev inanırdı. Yalnız Heydər Əliyev inanırdılar, bəli. Və insanların da söylədiyim kimi, İstənilən tədbirdə vurguladıqları olurdu ki, siz nə edirsiniz edin, bizi yalnız torpaq maraqlandırır. Doğrudur. Və Azərbaycan dövlətinin bizim köçkünlük şəraitində, qaçqınlıq şəraitində bizə yönətdiyi siyasət, bizim üçün gördüyü işlər ki var, biz onu öz torpağımızda eləmək istəyirik.
o evə qayıtmaq istəyirik. Qoy o ev olmasın. Biz orada bir çadır qurup yaşayarıq. İnsanların dedikleri buydu və həm də arzusuydu ki qayıtsın. İndi görürsünüz insanlar qayıdır. Evlərin açarlarını inamla özləri ilə gətirmişdilər. O bizim evin açarı hələ də qalır. Heç kim ümid var idi ki qayıdacaq. Bəli, mütləq qayıdacaqdı və siz söylədiniz, mənim fikrim biraz da o yana getdi. Amma həqiqətən də Heydər Əliyevin şəxsiyyəti, o şəxsiyyətin gücü xalqın əksər hissəsində, xüsusilə də o ərazidən didərgin düşmüş insanlarda inamı qoruyub saxladı. Başqaları itirdisə də o insanlar o inamı saxladılar. Çünki onları yaşamağa vadar edən o inam idi. Doğru. Heydər Əliyevə onun yürütdüyü siyasətə, özündən sonra qoyduğu liderli siyasi yola, o, özündən sonra o yolu davam edən şəxsiyyətə olan inam onları Azərbaycan dövlətinə hər cür şəraiti yaratmağa imkan verdi. Bu sözü mən elə belə söyləmirəm. Bilirsiniz, o insanlar həyatda hər şeyini itirmiş, hər şeydən narazı olmağa, necə deyərlər, imkanları olan bir şəxslər idi ki, onların hər şeydən narazı olmağa haqqı vardı. Amma onlar hər şeydən narazı idilər bir Azərbaycan dövlətindən başqa. Və Azərbaycan dövlətinin rəhbərindən, onun yeritdiyi siyasətdən başqa və ona inamdan başqa, başqa şeydən narazılıq eləyə bilərdilər. Yalnız ona çatanda hər kəsin cavabını verirdilər və söyləyirdilər ki, biz yalnız Azərbaycan dövlətinə inanırıq və yalnız onun gücü ilə biz və Heydər Əliyevin rəhbərliyi ilə Qarabağın işğaldan azad olunacağına inanırıq. Ona görə də heç bir başqa siyasətçiləri nə içərilərinə buraxmırdılar, nə onların dediklərinə inanmırdılar. Mənim xatirimdədir, Yeni Azərbaycan Partiyasının birinci qurultayına hazırlıq dönəmiydi. Və Heydər Əliyevin qərarı ilə mən Füzuliyə ezam olundum. Mən onda prezident administrasiyasında, o vaxtı prezident aparatı idi, orada işləyirdim. Və mən ora ezam olundum. Füzulidə təşkilat komitəsi yaradıldı Yeni Azərbaycan Partiyasının. Orada bir neçə qruplar var idi. Yəni, vahid Yeni Azərbaycan Partiyasının təşkilatının yaranması və qurultaya hazırlıq prosesi üçün. Və mən onda bütün çadır şəhərciklərini, harada Füzulilər məskunlaşıb, onların hamısını gəzdiyim, onların arasında biz topladıq onları, onlarla iclaslar keçirdik, qurultaya hazırlıq iclasları, həm də yeni ilk təşkilatların yaranması proseslə getdi. Biz Sabirabadda çadır düşərgəsinə getmişdik. Və siz əgər xatırlasanız, yadınıza düşəcək ki, heç bir siyasi qüvvəni çadır düşərgələrini buraxmırdılar. Bəli, yaxşı yadındadır. Və hansı vəziyyətdə idilər onlar? Çox, çox ağır bir vəziyyətdə, amma heç bir siyasi qüvvə ora girə bilməzdi. Bəli, bəli. Və deyəndə ki, şadlıq evi tikilmişdi orada qəsəbədə. O şadlıq evində iclas olacaq və vətəndaşları çağırırlar, dəvət edirlər ora. Məni içəri buraxmaq istəmirdilər. Ki, biz səni tanımırıq. Sonra ona söyləmişdilər ki, bəs bu administrasiyada işləyir, cənab prezidentin qərarı ilə gəlib, belə filan. Nəsə, toplantı başladı və toplantı açıldı, məramımız, məqsədimiz elan olundu. Sonra söz mənə verildi, mən danışmağa başlayanda bir xanım yerindən qalxdı. Dedi ki, mən səni tanımıram, özü də onlar axı düzünə qulu, rahat. Bəli, bəli, bir başa. Mən səni tanımıram, bugünə kimi tanımamışam, bundan sonra da bəlkə heç tanımaq istəmirəm. Amma əgər doğru deyirsənsə ki, sən həqiqətən Heydər Əliyevin adından gəlmişsən və sənin burada yaratmaq istədiyin təşkilat, Yeni Azərbaycan Partiyası, yəni onun rəhbərlik etdiyi partiyanın təşkilatıdırsa, xahiş edirəm, mən dadım orayaz. Bu, sadə bir Azərbaycanlı qadın idi. Mən bu sözü birinci qurultaydakı çıxışım zamanı səsləndirdim. Və o zaman o qadının sözü bütün o təbəqədən olan insanların ürəyindən gələn sözü idi, onu ifadə edirdi. Və sonra da söylədi ki, biz bura heç bir siyasi partiyaları buraxmırıq. Heç bir kənardan gələn qüvvə gəlib bizi yığıb Çiçəbə burada hansısa bir məqsədə yönəldə bilməz. Biz evimizi, işimizi itirmişik və gümanımız, inamımız yalnız dövlətimizə və Heydər Əliyevədir. Yalnız o bizi düşdüyümüz bu durumdan çıxara bilər. Bu mənim həyatımda üz-üzə insanlarla həmin o hər şeyini itirmiş insanın, hər şeydən narazı və acıqlı olan kütlənin nümayəndəsindən eşitdiyim sözdür. Və bu, hər zaman mənim qulaqlarımda səslənir. Yəni, xalqın dəstəkləmədiyi bir lider uğur qazana bilməz Azərbaycanda. Və tariximiz də bunu sübut edir. Müstəqillik tariximiz də bunu sübut edir. Yəni, Yeni Azərbaycan Partiyası, bax, xalqın ürəkdən inamı ilə
təşkilatlanan, genişlənən, boyatan və bugünkü vəziyyətinə gəlib, səviyyəsinə gəlib çıxan bir partiyadır. Ona görə ki, o partiyanın rəhbərliyində Heydər Əliyev dayanmışdı. Ona görə ki, o partiyanın rəhbərliyində məhz həqiqətən yeni Azərbaycan quruculuğunu isləyən insanlar onun seçimi ilə seçilmişdi, cəmlənmişdi və xalqın istək və arzularını bilirdilər və yalnız Heydər Əliyevin imkanları ilə bu arzulara çatmağın mümkünlüyünə inanırlar. Eyni zamanda Qarabağı azad etməyə mümkünlüyünə inanırdılar. Heydər Əliyevin Qarabağ arzusu bugün reallıqdır. Və reallıq oldu ona görə ki, həm də Azərbaycan ikinci dəfə, 2003-cü ildə Heydər Əliyevdən sonra onun ideyalarına, onun siyasətinə səs verməklə, ölkə prezidenti Cənab İlham Əliyevə səs verməklə bu siyasətə sadiq olduğunu göstərdi. Və onun o arzusunu yalnız bu xəttlə reallaşacağına inandığını ortaya qoydu. Zaman da onu sübut elədi. Prezident də qeyd elədi 2020-ci 8 noyabr yadınızdadır, xatırlayırsınız ki, mən ata vəsiyyətimi yerinə yetirdim. Bəli, xoşbəxt adamam ata vəsiyyətimi yerinə yetirdim. Baxaq. Mən bugün eyni zamanda Ulu Öndər Heydər Əliyevin qəbrini ziyaret etti. Onun ruhu karşısında baş eğdi. Yüreğimde dedim ki, hoşbeht adamım ki, ata vesiyetini yerine getirdi. Şuşanı azad etti. Bu büyük elebedir. Ve şehirlerimizin, ulu önderin ruhu şattı bugün. Gözün aydın olsun Azerbaycan. Gözün aydın olsun dünya Azerbaycanları. Doğrudan da gözü aydın olsun dünya Azerbaycanları. Bəli, bəli. Bütün Azerbaycanların gözü aydın olsun. Və biz bugün torpağımızda qayıtmışıq, inkişaf eləyirik və daha da yaxşı olacaq hər şey. Daha da gözəl olacaq. Və istərdim bu məqamda bir anı da xatırladım. Prezidentimizin iştirakindən Şuşada bizdə vurgulan Vaqif məqbərəsinin açılışı oldu. Və məhz o məqbərədə xatırlayırsınız, bir uzun illər əvvəl də Heydər Əliyevin orada iştirakindən bir tədbir olmuşdu. Və artıq o məqbərə də bərpa olundu, qayıtdı, ermənilər oraları nə vəziyyətə salmışlar. Prezidentimiz onu bərpa elədi, düzəltdi və bugün Şuşaya gedəndə insanı tamam fərqli bir həyat görürsün. Şuşa qayıdır öz dönəminə. Şuşalar qeyd edirlər ki, insanlar gedəndə hətta tərbişlərimiz də deyir ki, biz deyir, hiss eləyirdik ki, elə bir vətən özü sevinir ki, biz qayıdırıq. Əlbəttə. Torpaq uzunumuzda gülür. Sanki nəfəs alır. Hə, hiss eləyir onu. Sanki hiss edir onu. Və duyur. Və bu məsələ Heydər Əliyevin ən böyük arzularından bəlkə də biri də o idi, o Şuşa arzusu idi ki, sırf o Şuşanın içərisinin, Şuşanı qaytarıb onu yenidən bərpa etmək. Və mən istəyərdim elə bu məqam da əgər hazırdırsa, o ana da baxaq, bizim bir video çarxımız da olmalıdır, onu da izləyək, sürətimiz qısa. Buyurun. Bizim böyük şairimiz Vaqifin məqbərəsini açarkən Şuşaya mənim səfərimi, onu mən heç vaxt unutmayacağım. 250 il bundan öncə yaşamış, yaratmış Molla Pənah Vaqifin məzarını mən qurdum, yarattım və onun üzərində bir böyük məqbərə ucaltdım. Abidə ucaltdım. Bu mənim böyük iftihar edə biləcəyim bir hadisədir. Düz 39 il bundan əvvəl 1982-ci ilin yanvarın 14-də Ulu Öndər Heydər Əliyevin təşəbbüsü ilə inşa edilmiş Molla Pənah Vaqifin məqbərəsinin açılışı olmuşdur. Sosializm dövründə xanın vəzirinin şərəfinə məqbərə ucaltmaq doğrudan da fövqəladə bir hadisədir. Məhz Heydər Əliyevin təkidi və cəsarəti nəticəsində buna o vaxt Azərbaycan nail ola bildi. Bu şəkilləri mən arxivdən tapmışdım. Vaqif poeziya günləri keçirilir. Mən də arzu edirəm ki,
sizden birlikte gider şuraya. Geleceğim. Buna inanın ki geleceğim. Orada dehşetliydi. Qəribə hisslər yaşadıq məncə, düzdürmü? Baxdıq və qayıtdıq. O Heydər Əliyevin səsindən danışırdı. O səsindəki o inam, sevgi, istək, əzəmət. Düşməni xar eləyirdi, dostu sevindirirdi, xalqı da sevgisini bəxş eləyirdi. Və biz bugün əminik ki, onun ruhu şaddır. Və biz inanırıq ki, Azərbaycan daha da inkişaf eləyəcək. Və Heydər Əliyevin ideyaları, həyata keçirmək istədiyi arzular hansı ki, bugün Cənab Prezident tərəfindən reallaşdırılır. Və bir çox arzular var ki, onlar da reallaşacaq inşallah. Mütləq şəkildə reallaşacaq. Siz görürsünüz ki, zaman necə dəyişir. Beynəlxalq nizam necə yenilənir, tam fərqli bir forma alır. Və bu illər ərzində bilirsiniz ki, Ulu Öndərin arzularını reallaşdırmaq, eyni zamanda siyasətini həyata keçirmək üçün ölkə prezidenti bütün istiqamətlər üzrə ölkəyə gəlməz dərəcədə geniş miqyaslı bir siyasət yeritdi. Bu, iqtisadi dirçəliş yox, iqtisadi yüksəliş, siyasi arenada Azərbaycanın mövqeyini denə xalq. Bizim qələbəmiz də, müharibədəki uğurumuz da böyük diplomasiya söhkənir. Artması, bütün bunlara gətirən hamısı. Yəni, amma bəlkə də o, bilirsiniz, o Qarabağ danışıqlarında ki, biz iştirak edirdik. Onlar gəlirdi, biz beynəlxalq müstəvilərdə onlarla müxtəlif səviyyələrdə ünsiyyətdə olurduq, müzakirələr aparırdıq. Mən ATƏT Parlament Assambleyasında 15 il elə bir onun toplantısı olmamışdı ki, bununla bağlı mübahisələr, haykülər, bunlar olmasın. Amma bütün bunları etməklə yanaşı, eyni zamanda mənim içimdən həmişə bir his keçirdi ki, bununla Qarabağı azad etmək mümkün olmayacaq. Yalnız sülh danışıqlarında iştirak etməklə. Bu sadəcə bunun zahiri görünən tərəfidir. Və hadisələr də sübut etdi ki, bu Azərbaycan prezidenti üçün o zahiri sülh danışıqlarında iştirak istəyini elan etmək, bəyan etmək və burada iştirak etmək, nə qədər ağır da, ağırlı da olsa Ermənistan rəhbərləri ilə üz-üzə oturmaq, bizi güya aldatdıqlarına inanan, bizi güya qandırdıqlarına inanan tərəflərlə söz danışmaq, tərəf müqabil olmaq, bu ağırlığa dözərək səbrlə bunu rəliyə aparırdı, amma bunun arxasında nə qədər böyük ciddi bir hazırlığın olduğunu, bu nəticələr ortaya qoydu. Heç kəs bunu gözləmirdi. Hətta xatirimdədir ki, Azərbaycan hərbi büdcəsi hər il büdcə müzakirələrində biraz artdıqca bunu ümumi dünyada gedən yanaşmalar ki var, büdcə, hərbi büdcə 4%-dən artıq olması düz deyil, artımı ilbəil hansı miqdarda olmalıdır. Sanki biz digər problemi olmayan Avropa ölkələriymiş kimi bizə bu istiqamətdə tövsiyələr də verirdilər ki, bu qədər hərbi büdcəyə vəsait ayırmaq olmaz və heç kəs də düşünmürdü ki, ayrılan bu vəsaitlə biz doğrudan da müstəqil Azərbaycan dövlətinin güclü bir ordusunu quracaq və o beynəlxalq danışıqlar filan, indiyə qədər keçilən yol, bunlar hamısı qalacaq kənarda və hərbi siyasi yolla biz bu münaqişənin sonuna gələcək və onu tarixin arxivinə göndərəcək. Bu da İlham Əliyevin müdrikliyi. Bu da onun böyüklüyü, onun şəxsiyyətinin gücü və qətiyyətinə bağlıydı. Hansı ki, o mənbəyini Heydər Əliyevdən, onun şəxsiyyətindən, onun irəli sürdüyü ideyalardan, onun qoyduğu yoldan götürürdü, qaynaqlanırdı və mən nəyi, nə zaman, necə edəcəyimi hər kəsdən yaxşı bilirəm ifadəsi bütün bu keçilən yolun hər gününə, hər anına işıq salır mənə elə gəlir. Doğrudur. Həqiqətən də belədir, çünki çoxları elə siz də, biz də inansaq da bunun bu yaxınlarda ola biləcəyini, bu şəkildə ola biləcəyini və heç bir kənar yardım olmadan, hətta bütün dünyanın maneçilik törətmək istədiyi bir məqamda Azərbaycanın öz gücü ilə buna nail olmaq, bilirsiniz, tarixi tərsinə çevirmək idi. Bütün düşüncələri alt üst. Bəli, tamamilə alt üst eləmişdi. Çünki biz tarixən torpaq itirə-itirə gələn region, ölkə, xalq olmuşuq və hər dəfə də bununla barışmağa məcbur olmuşuq və kimlərsə də türkün qalibiyyətinin yalnız keçmişdə qaldığını düşünüb və türklərin nə əldə ediblərsə yalnız keçmişdə əldə etdiklərini, bugün ona imkanı olmadıqlarını düşünənlərin də hər kəsi öz yerində oturtdu və dünyaya bugün 2-ci Dünya Müharibəsindən sonra heç bir dövlətin öz
itirdiyi torpağını geri almadığına rəğmən Azərbaycan bunu eləyə bildi və heç bir kənar müdaxilə olmadan, kömək olmadan, əksinə maniyələri dəf edərək, maniyələri aşaraq qısa bir müddətdə. Bugün dünyada bir-birinə meydan oxuyan güclər, indi sanki o ip, bizim tarixi bir el adətimiz vardı. Noruz bayramında bir xət çəkib ipi o yan bu yana çəkirdilər. İndi sanki bütün beynəlxalq güc və Rusiya sanki bu ipi gəh o yana, gəh bu yana çəkirlər. Amma kimin udub uduzacağı hələ bəlli deyil. Belə bir məqamda Azərbaycan öz gücü ilə yalnız ipin bir tərəfi olaraq, yalnız irəliyə getməklə bu münaqişəni həll etməyi, onu arxivə göndərməsi və bunu da dünyaya qəbul etdirə bilməsi və bugün Xankəndiyə gedən yolda, Laçın koridorunda, Laçın koridorunda bizim ictimai fəalların, mətbuat nümayəndələrin, tələbələrin, ekoloqların bugünkü mübarizəsinin özü onu göstərir ki, yəni biz ən müasir üsullardan, həm də tarixi üsullardan və yanaşmalardan istifadə edərək öz haqlarımız uğrunda mübarizəyə qalxırıq və o haqları əldə edirik. Onu bizə vermirlər. Biz onu zorla alırıq. Və mənə inanıram ki, o yolda açılacaq. İnanıram ki, hər şey burada da öz yerində olacaq və Azərbaycan özünün bütün ərazisinin hər qarışında suveren hüquqlarını bərpa edəcəkdir. Və onda biz Heydər Əliyevin Qarabağ arzusunun tam şəkildə yerinə getirildiyini də şahid olacaq və o gün də uzaqda deyil. Ona görə mən düşünürəm ki, bugün Heydər Əliyevin anım günüdür və bütün dünyada Azərbaycan adına, Azərbaycanın dövlətçiliyi adına və Heydər Əliyev adına düşünən hər kəs bu günü müqəddəs kədər hissi ilə xatırlayır. Amma eyni zamanda böyük qürur, xoş düşüncələrlə, bəli, ehtiramla yad haqqında, yad edir, onun ruhuna dualar oxuyur və onun Azərbaycan qarşısında, Azərbaycan xalqı qarşısında xidmətlərinə yüksək qiymət verir. Eyni zamanda özünün nə edib etməməli olduğunu bir daha düşünür. Bir Seydər Əliyev o şəxsiyyətdir ki, onun haqqında danışarkən biz həm keçmiş, həm bugün, həm gələcək haqqında danışırıq. Doğru. Heydər Əliyev təkcə dünənimizin lideri, bugünümüzün lideri deyil. O həm də gələcəyimizin ümummilli lideridir. Ona görə ki, o ümummilli ideyanı reallığa çevirə bilib. O müstəqilliyi arzulardan real həyatda gətirə bilib. Əfsanələri gerçək. Əfsanələri gerçək. Ən böyük layihələri gerçək. Bəli, bugün Azərbaycanın ərazi bütövlüyünü Heydər Əliyev yolu ilə gedən onun siyasi və hüquqi varisi həyata keçirib. Və bu Azərbaycan xalqının gücü ilə, iradəsi ilə, onun birliyi ilə mümkün olub. Bugün Azərbaycanda vaxtı ilə Heydər Əliyev ideyalarına qarşı çıxan, onun hakimiyyətinə müxalifətdə olan, onun şəxsiyyətinə yönəlmiş bəzi fikirlər səsləndirən insanlar belə artıq 10 illiklər keçdikdən sonra Heydər Əliyevin təkcə dünənin yox, həm də gələcəyin həqiqəti olduğuna inanıblar. Dərk eləyirlər. Dərk eləyirlər. Və bu Heydər Əliyevin arzusu idi. Əgər Qarabağın azadlığı Heydər Əliyevin arzusu idisə, mən şahid olduğum söhbətlərdən bunu deyirəm. Azərbaycan xalqının birliyi, vətəndaş əmrəliyi onun ən böyük arzusu idi. Və o ən belə, bilirsiniz, cığal siyasətçilər haqqında, ən belə qatı müxalif mövqədə dayanan, müxalifətçilik xatirinə, müxalifətdə dayanan insanların belə itirilməsini istəmirdi. Və hətta mən onun söhbətlərinin şahidi olmuşdum. O deyirdi ki, bu və ya digər səbəbdən bu insanlar siyasi prosesə qatılıblar. Və o hərəkət edən təkərin üzərinə düşüblər. Və mən istəmirəm onlar bu təkərdən düşüb onun altında qalsınlar. Və mən istəyirəm ki, onlar həqiqəti anlasınlar. Onlar öz səylərini, öz həvəslərini, öz enerjilərini Azərbaycana, onun birliyinə və onun gələcəyinə, Azərbaycan dövlətinin möhkəmliyinə sərf edə bilsinlər. Bugün onun bu arzuları da çin olur. Bəli. Və mən çox inanmaq istərdim ki, bu insanlar sona qədər öz fikirlərinin üzərində dayanacaqlar. Amma elə dayanmalıdırlar da və bizim hamımız bu mövqədə durmağa həm də məhkumuq, həm də məcburuq. Bu bizim vətəndaş olaraq bizim öhdəliyimizdir. Bizim heç birimizin haqqımız yoxdur ki, bu qədər ağır qurbanlar bahasına əldə edilmiş bu dövlət müstəqilliyini, bu Azərbaycanın bütünlüyünü, ərazi bütünlüyünü, bu qalibiyyətə xələl gətirə bilən hansısa bir hərəkət. Dövlətçiliyi qorumaq hər birimizin borcudur. Hər birimizin borcudur. O dövləti quran qurdu. Bəli. Onu müdafiə edən etdi. Bunun üçün həyatını qurban verənlər verdi. Bəli. Bizim öhdəliyimiz nədir? Bizim öhdəliyimiz onu sabahki nəsillərə bütöv çatdırmaq. Onu daha da inkişaf etdirmək. Onun ünvanına xələl gətirə bilən hansısa bir hərəkətə yol verməmək. Heydər Əliyevin xatirəsinə,
onun istəklərinə, arzularına zidd gedən hansısa bir layihədə iştirak etməmək, hətta cüzi belə xələl gətirə bilən bir ifadədən belə çəkinək Azərbaycan dövlətinin ünvanına. Bu, Heydər Əliyevin ən böyük arzusu idi. Və siz görürsünüz, əgər siz diski geriyə çevirib, onun bütün çıxışlarına baxsanız, ən qatı müxalifətçi haqqında bir kəskin ifadəsinə rast gəlməzsiniz. Uzaqı söyləyərdi ki, o çox yaramaz hərəkət edib. Hətta yaramaz deməzdi. Deyirdi, o hərəkəti çox yaramazdı. Yəni, bu hərəkəti yaramazdı. Hər kəsə şans verirdi ki, özünü düzəltmək imkanı verirdi ona. Və ona görə də düşünürəm ki, biz hər zaman, şəxsən mən bunu hiss edirəm. Sanki mən bugünkü fəaliyyətimin bütün məqamlarında da onun nəzərini öz üzərimdə hiss edirəm. Və hansı məsələyə o necə münasibət bəsləyərdi? Hansı məsələ haqqında o necə fikir bildirərdi? Və onu düşünərək addım atır, onu düşünərək fikir bildirmək istəyirəm. Və mən doğrudan da həyatımın ən gözəl günlərini məhz Yeni Azərbaycan Partiyası sıralarında Azərbaycanın ikinci müstəqilliyinin bax bu 30 ili keçir artıq. Bu illərində bu ideyaların reallaşmasına xidmət edən insanların içərisində keçirmişəm. Və həqiqətən də hesab edirəm ki, mən xoşbəxt bir insanam, Heydər Əliyevli ünsiyyətdə olmuşam. Onun məsləhətlərini dinləmişəm, onun təyinatlarına bu və ya digər vəzifələri yerinə yetirmişəm və bugün o siyasətin daha çox, daha uzun müddət Azərbaycanda hakim olması işinin də iştirakçısıyam və bugün Ulu Öndərin siyasətini həyata keçirən ölkə prezidentinin itimadı ilə bu və ya digər vəzifələri daşıyıram və mənim borcum o vəzifələrin məsuliyyətini anlamaq və o vəzifələri layiqincə yerinə yetirmək və Heydər Əliyev siyasi yoluna layiq olduğunu sübut etməkdir. Heydər Əliyev Azərbaycan xalqının dahi oğlu olduğunu və Azərbaycan xalqına layiq bir övlad olduğunu, bir lider olduğunu sübut edib, bizim də bir layiqli vətəndaş olduğumuzu sübut etmək kimi bir müxtəliyimiz, bir vəzifəmiz olur. Mən bugün onu çox böyük ehtiramla yad edirəm. Onun ruhu qarşısında baş əyirəm. Onu Allahdan min dəfə rəhmət diləyirəm və xalqımıza da bütün çətinliklər qarşısında səbir, dözüm və birlik arzulayıram. Barxan, təşəkkür edirəm gəldiyiniz üçün. Anım günündə Heydər Əliyevin bizimlə bölüşdüyünüz üçün əslində daha çox da danışmaq olar. Nə qədər danışsaq da azdır. Bitməz. Bəli. Bitməz. Bəli. Allah qəni-qəni rəhmət eləsin Heydər Əliyevə. Ehtiramla yad edirik və həqiqətən də ruhu qarşısında baş əyirik. Minnətdaram sizə. Sağ olun Tural bəy. Siz də çox gözəl həm söhbətsiniz və mən sizi yeni keyfiyyətdə ilk dəfə görürəm. Burada əvvəl sizi böyük televiziya ekranlarından izləyirdik və sizin də prinsipiallığınız, məsələlərin üzərinə qətiyyətlə getməyiniz bugünkü dövrün naqisliklərini aradan qaldırmaq üçün çox vacibdir və mən sizə də öz işinizdə uğurlar arzulayıram. Təşəkkür edirəm. Biz də dediyiniz kimi Heydər Əliyevdən örnək götürürük və o bizim borcumuzdur. Sağ olun, minnətdarım. Sağ olun. Bugün Heydər Əliyevin anım günüydü. Biz anım günündən danışdıq. Əbədi yaşar, liderimiz hər zaman qəlbimizdə yaşayacaq. Allah Heydər Əliyevə rəhmət eləsin. O hər zaman bizim qəlbimizdədir. Təşəkkür edirəm. Diqqətinizə görə sağ olun. Hər bir insan üçün onun milli mənsubiyyəti, onun qürur mənsubiyyəti.